Demək, Azərbaycan əhalisinin çox təəssüf ki, həqiqətən də mütləq əksəriyyəti bayramlarda normal bayram keçirə bilmir. Ölkə əhalisinin mütləq əksəriyyətinin sadəcə olaraq, belə deyək, evində normal süfrə açmaq imkanları məhduddur. Çox böyük əksəriyyətdən gedir söhbət. Bilirsiniz, mən bilirəm ki, biz belə danışan kimi hər zaman kimsə çıxır ortalığa ki, bəs başda bu qədər yeni tikilmiş binalar, qiymətlər belə, restoranlar doludur, küçələrdə maşından tərpənmək imkanı yoxdur. Bilirsiniz, əziz həmvətənlər, o bahalı maşınlarda, o bahalı mənzillərdə, villalarda, deməli, o dolu restoranlarda, o xaricə istirahət üçün gedənlərdə, bunların hamısı əhalinin cəmi bir neçə faizidir. Bir neçə yüz min adam, hər yüz min bir faizdir. Bir neçə yüz min adam, bax, bütün bunların hamısına sahibdir. Və ona görə də onlar bir parıltı yaradırlar toplumda. Amma əslində sizin sorğu göstərmişdi 84%. 84% bu çox böyük bir rəqəmdir. Və yeri gəlmişkən siz orada yazmışdınız ki 200 manata qədərsiniz. Mən əminəm ki oraya yazsaydınız 100 manata qədər yenə də 84% çıxacaqdı. Ki Novruz bayramına kim nə qədər deməli süfrə açmağa özünə icazə verə bilir. Hətta 100 manata qədər yazsaydınız yenə də 84%-ə yaxın bir rəqəm çıxacaqdı. Çünki əhalinin mütləq əksəriyyəti həqiqətən də yoxsul yaşayır. Bunu başa düşmək elə də çətin olmalı deyil axı. Bu ölkədə cəmi 1,7 milyon əhali var ki, normal hər ay maaş alır. Onun da düz yarısının median əmək haqqı 424 manat. Təsəvvür elədiniz? Düz yarısını çıxın oradan 424 manat. Deməli, bu ölkədə normal maaş alan adamlar heç 1 milyonda deyil. 10 milyonluq ölkədən söhbət gedir. Pensiyaları düşünün. Hər kəs düşünsün bunu. Evində kimin yaşlı atası, anası var, nənəsi, babası var. Onlar bilirlər. Olmayanlar da təsəvvür eləsinlər. Bugünkü pensiyanı düşünün. Dərmanların xərcini düşünün. Dərmanların qiymətini düşünün. Deməli, yaşlı adamların müalicə xərclərini düşünün və ərzağın qiymətini təsəvvür eləyin. Bugün ölkə əhalisinin, həmin o pensionerlərin, müavinətlə yaşayanların 90%-i o pensiya və müavinətlə normal yaşaya bilməz. Onlar ya aclıq çəkirlər, ya dərman ala bilmirlər, ya vaxtında həkimə gedə bilmirlər və müxtəlif başqa, deməli, məhrumiyyətlər yaşayırlar. Ölkə əhalisi bu vəziyyətdədir. Amma utanmadan bizə danışırlar ki, 2 ayın ərzində ölkənin büdcəsində 1,3 milyard profisit var. Neftin qiyməti yüksək olub, büdcədə nəzərdə tutulduğundan profisit yaranıb, amma verməzlər xalqa. Xalqa verməzlər. Neçə müddətdir də düz əməlli xalqa doğru addım atmırlar. Baxın, hər il, son 2 ildə ən azı 30-40% arası real inflyasiya gedir. 30-40% arası. Amma nədir bunların maaş, pensiya, müavinət artımları? Nə qədər əziyyətlə o 5-10%-i artırırlar? Deməli, qiymət artır 30-40%. Və təsəvvür edin, əziz həmvətənlər, bunun mütləq əksəriyyətinin səbəbi hökumətin idarə etməsi ilə bağlıdır. Bax, bircə faktı sizin nəzərinizə çatdırım. Deməli, Azərbaycanda bu ərzaq qiymətləri ki, böyük sürətlə keçən ilin ərzində, əvvəllərində xüsusilə də artdı. Demək ki, Azərbaycan hakimiyyəti dərhal dedi ki, beynəlxalq aləmdə qiymətlər artıb, ərzaq qiymətləri bizdə də artdı. Təbii ki, beynəlxalq aləmdə olduğundan bizdə 3-4 dəfə artıq artdı. Əgər onlarda 7-8% ortalama artmışdısa, bizdə 30-40% artdı. Amma indi 7-8 aydır beynəlxalq aləmdə ərzaq qiymətləri hər ay düşür. Bizdə necə? Düşürmü? Deməli, bir dəfə qalxdısa bu qiymətlər qurtardı artıq. Biz onun düşən yerini görməmişik. Təsəvvür eləyirsiniz? Deməli, bu birbaşa hökumətin siyasəti ilə bağlıdır. Neçə dəfələrlə izah etmişik ki, ölkə əhalisi bu qədər ağır şərtlər altında yaşayır və büdcədə də daima demək olar ki, profisit olur. Ancaq və ancaq bir daha vurğulayıram, amma bu neftin qiyməti ilə bağlı bu profisit. Hökumətin hansısa bir məharətli şeylə bağlı deyil. Heç olmasa siz onsuz büdcədə yəni lazım olandan artıq da vəsait. Heç olmasa bu ərzaqdakı əlavə dəyər vergisini ləğv eləyin. Yəni hamıya proporsional qaydada o puldan düşsün. Bax, indi gedib nə alırsınız? 18% axırda dəyər vergisi hesablanır, eləmi? Əlavə dəyər vergisi. Bir anlıq təsəvvür eləyin ki, ərzaqda həmin o əlavə dəyər vergisi ləğv olunur. Necə biraz yüngül yaşarsınız, eləmi? Hamı yüngülləşər də, eləmirlər. Tam imkanları var, eləmirlər. Əksinə nə edirlər? Çox mənasız şəkildə Şimali Koreya kimi sərhədləri bağlayıblar. Bu sərhədlərin bağlanması bilirsiniz ölkəyə nə qədər böyük bir yükdür.
Yüz minlerle aile için bu birbaşa əlavə xərclərdir. Əlavə xərclərdir. Xaricdə təhsil alan, müalicə olsa olan, hamısı təyyarə ilə hərəkət edirlər. Gürcüstanla qohumluğu olanlar, Rusiyaya gedib gəlməli olanlar, nə qədər bizim belə deyək də parçalanmış ailələr var ki, bir hissəsi buradadır, bir hissəsi başqa ölkəyə düşüblər. Onlar hamısı məcbur olub əlavə hər il 1000 manatlarla yol xərci ödəyirlər. Və bir də var qazanılmayan vəsaitlər. Qazanılmayan vəsaitlər nədir bu? Sərhəd ticarətindən yüz minlərlə Azərbaycanlı dolanır. Yüz minlərlə. İranla, Rusiya ilə, Gürcüstanla sərhəd yadınızdadır mı? Necə insanlar pul qazanırdılar? Onların hamısı çox mənasız yerə. Heç kim bunu izah edə bilməz ya, bu absurd qərarın. Tam mənasız yerə bir tərəfdən deyirsən ki, biz analogsuz dövlət qurmuşuq, ay belə güclü ordumuz var, belə mükəmməl sərhəd qoşunlarımız var, belə mükəmməl daxili işlər nazirliyimiz var. O bir tərəfdən də deyirsən ki, yox mən quru sərhədini açsam, cinayətkarlar gəlib dolar bura, nə bilim kimsə gəlib burada qeyri sabitlik yaradır. Biz demirik ki, sənə sərhədi aç və onu belə taybatay aç, karvansaray kimi kim istəsə gəlsin. Sənin sərhəd qoşunların yoxlasın da. Yoxlasın, orada kimsə təhlükəli varsa, o təhlükəli adam. Məsələn, təsəvvür edək ki, hansı ölkənin xüsusi xidmət orqanlarının adamı. O xüsusi xidmət orqanının adamının pulu yoxdur təyyarəyə bilet alsın. Nə qədər absurd. Özünüzə nə qədər nə yerə qoymusunuz siz? Deməli, yoxsa bu milləti nə qədər avam sayırsınız? Əgər bu adam hansısa ölkənin xüsusi xidmət orqanı ilə bağlıdırsa, nəzər cəhətdən deyək. Azərbaycanda gəlib hansısa bir təxribat törətmək istəyirsə, ona çoxmu çətindir təyyarə bileti alıb Azərbaycana uçma? Axı, o bütün sənədlərin hamısını o pasport kontrolundan keçməlidir onsuz Azərbaycan sərhədini keçəndə. Güya o maşınla gələndə, piyada gələndə keçməyəcək nəzarətdən. Amma nəticədə yüz minlərlə, bəlkə də milyonlarla insana əzab əziyyət verirlər. Və turizm bir sektor olaraq batır ölkədə. Turizm bilirsiniz nə qədər insan dolandırırdı? Nə qədər insan başlamışdı bir təhər çörək yeməyə bu turizmin hesabına? Turizmi belə deyə formalaşmamış məhv elədilər. Çünki özlərinin həyatları çox yaxşıdır. Yaxud Avropa Birliyi 2 milyard avro pul ayırmışdı. Kiçik biznesə veriləcəkdi, orta sahibkarlığa veriləcəkdi. Avropa Birliyi ilə indi öz aləmlərində düşmənçilik edirlər. Sizin pulunuz lazım deyil, sizə lazım deyil, xalqa lazımdır. Xalqa lazımdır o pul. Dünya Ticarət Təşkilatına 97-ci ildən hələ də üzv olmurlar. Avropa Birliyi ilə o iqtisadi assosiasiya sazişini imzalamırlar. Yəni o nəzərdə tutulan o strateji tərəfdaşlıq sazişinin bir hissəsi iqtisadi assosiasiyadır. Onlar imzalansa Azərbaycana gələr, deməli böyük beynəlxalq banklar. Ucuz kredit siz əldə edə bilərsiniz. 20-25% indi bu saat heç düzü son məlumatları da bilmirəm o. Yenə də mi hansı rəqəmlərdir? Ancaq güman edirəm ki 20-25%-dən aşağı deyil. Çünki bank sistemi monopoliyadadır axı. Ucuz kredit əldə edə bilərsiniz. 4-5%-lik kredit əldə edə bilərsiniz. İmkan vermirlər ona. Ucuz avia biletlər əldə edə bilərsiniz. Əgər Avropa Birliyinin açıq səma sazişinə biz qoşulsaq, bütün o Avropa Birliyinin məsələn Gürcüstana, Ermənistana uçan o ucuz avia reisləri Bakıya da uçar, siz 50-60 dollara gedib Avropa ölkələrini gəzərsiniz. İmkan vermirlər. O cümlədən indi vizasız gediş, yəni üçlü imkanlar yaranır. Ona da imkan vermirlər. Deməli, bir tərəfdən oğurluyurlar nəyi var? Bax, bu gündə yenə dünya mediasının gündəmində nə var? Azərbaycan hakimiyyətinə yaxın olan iş adamlarının Cavad Mərəndidir, Cavanşir Feyzullayevdir, onların Londondakı o offshore hesablardakı əməliyyatları dünya mediasının gündəmindədir. Britaniya məhkəmələri Cavanşir Feyzullayevə aid olan 22 mənzilin üzərində həbsi saxlayıblar. Deməli, bu bir tərəfdən dünyanın gündəmindədir. Beynəlxalq cinayətkarlığı deməli, araşdıran jurnalistlər şəbəkəsi vaxt aşırı Azərbaycan hakimiyyəti ilə bağlı olan korrupsiyanı çıxardır, üzə qoyur. Nə olsun ki, deməli, siz burada Abzas medianı, başqa media orqanlarını məhv eləmişsiniz. Dünya mediası onsa bütün o korrupsiya faktlarını açır ictimailəşdirir. Hamı görür ki, bir ucudan Azərbaycan hakimiyyətinə yaxın olan şəxslər oğurluyurlar. Elə bu yaxınlarda nə elədiniz? Deməli, bir il bundan qabaq Naxçıvanda bəs milyardları mənimsəyiblər kampaniyasından tutduğunuz keçmiş nazirləri, komitə sədrlərini 4 adama yarım milyard pul mənimsəmişdilər. Azad elədiniz. Bir il çəkdi ya çəkmədi, azad elədiniz. Amma müxalifətçilərə divan tuturlar. Nə demək istəyirəm, əziz həmvətənlər? Deməli, bir tərəfdən korrupsiya mexanizmi sökür ölkənin milli sərvətlərini. Bir qrup adam
bütün xalqa çatacaq vəsaitləri mənimsəyir. O biri tərəfdən sadə insana şans yaradacaq, onun bir azacıq pul qazanmasına imkan yaradacaq. Bütün o beynəlxalq variantların da hamısının qabağı kəsilir. Hardan necə deyirlər o obrazı desək, işıq gələn yerlərin hamısını barmaqları ilə tıxıyırlar. Həmin o beynəlxalq yardımların da qabağını alırlar, sərmayələrin də qabağını alırlar, ucuz kreditlərin də qarşısını alırlar, sahibkarlığın da qarşısını alırlar, sərhəd ticarətinin də qarşısını alırlar, özünü məşğulluğun da qarşısını alırlar. Kiçik biznesə, mikro biznesə də o birdən-birə bir ildə vergiləri 4 dəfə artırırlar. İnsanların nəfəs almağına imkan vermirlər və sonra da Azərbaycan xalqının hansı bayramı ovqat olacaq ki? Nə fərq edər ki? Yenil olsun, bizim üçün ən vacib bayramımız olan Novruz bayramı olsun. İnsanların süfrəsi dolu olmalıdır ki. İnsanlar heç olmasa ağrıyanda həkmə gedə bilməlidirlər, dərman ala bilməlidirlər, özlərinə lazım olan zəruri paltarı ala bilməlidirlər, başqa tələbatlarını ödəyə bilməlidirlər ki, onlar sevinə bilsinlər. Heç şübhəsiz ki, nə qədər idealist insan olursan ol, insanın müəyyən bir minimal tələbatları ödənməlidir ki, onun həyatının bir rəngi olsun. O, gerçəkdən də sevinə bilsin. O, gerçəkdən də sabaha ümidlə baxa bilsin. Ona görə də mən hesab edirəm ki, bu Novruz bayramında ortaya çıxmış əhalinin o pessimist ovqatı, insanların bayramı ürəkdən yaşaya bilməməsi gerçəyi hamımızı düşündürməlidir ki, ildən ilə bu zəngin ölkənin vətəndaşları daha da kasıblaşır. İldən ilə Azərbaycan hakimiyyətinin bu yoxsul insanlara, kasıb insanlara münasibəti daha da amansız olur və ölkənin sərvətləri bir qrup adama yalnız xidmət edir. Milyonlar o sərvətdən öz haqq elədikləri payı ala bilmirlər. Nə vaxta qədər? Ölkədə köklü dəyişikliklər baş verənə qədər təəssüf ki, belə davam edəcək.